Avtostop efirdə, mənim adım Turaldır. Şəhərdə tıxac efirdə avtostop. Yol hərəkəti ilə bağlı ürəyiniz hardan istəyir sual verin. Mən sizin sualınıza cavab verəcəm və həmçinin sürücülərin hansı qərarlarının beyinlə verilməsində şübhəniz var? Bu mövzuda söhbət edirik. Səsli mesajlarınızı yazıb göndərə bilərsiniz və nevroloq Qalib Əsədov telefon studiyamızda da həmişə öyrəşmirəm telefon xətti demək. Qalib doktor, salam əleyküm. Salam, xoş gördük. Sizi də salamlayıram. Tamaşaçılarda dinləyicilərimizə salamlayıram və bütün sürücülərə bir məsələni tövsiyə eləmək istəyirəm. Sükan arxasında oturanda... Dərhal başladıza. Dərhal. Çünki bura gələndə mən onları görürəm, hər dəfə yola çıxanda bunları görürəm. Sükan arxasında oturanda tələsməyin, bir şey yadda saxlayın. Saat 7-də evdə olmaq, 7-nin yarısı reanimasiyada olmaqdan qat-qat yaxşıdır. Mənim bir başa başladıza. Yox, bütün bizim başımıza gələn bəlalar bu tələsməkdən gedir, bu küçə qaydalarını pozmaqdan gedir, hərəkət qaydalarını pozmaqdan gedir və mən həmişə fikir verirəm, o tələsənlər ki var, sağdan, soldan gedənlər, xətti ortalayıb gedirlər, neyirlər. Axırda mənzildə gedib, mən yenə də sakit öz xəttimi götürüb gedəndə gedib onlara çatıram, ya svetoforda ilişib qalırlar, ya haradasa ilişib qalırlar, bu ən yaxşı halda, ən pis halda isə qəza yaradırlar. Öz üçün və ətrafdakılar üçün təhlükə yaradırlar. Doktor, indi tələsməkdən başlamışkən, insan niyə tələsir və bu tələsmək beyinlə hər hansı bir əlaqəsi varmı? Çünki bir çox sürücülər niyə bunu edirsən deyəndə, qayda pozuntusu və ya təhlükə yaradanda deyir, tələsirəm. Və ya əgər piyada yola diqqətsiz çıxırsa, ona soruşanda niyə diqqətsizsən deyir, tələsirəm. Tələsmək nədir və bunun beyinlə əlaqəsi varmı? Ümumiyyətlə, bizim bütün davranışlarımızın beyinlə əlaqəsi var. Biz beynimizin məhsuluyuq. Beyin bizə hansı komandanı verirsə, biz o komandanı həyata keçiririk. O cümlədən tələsmək də beynin verdiyi bir komandadır və bu komandanı həyata keçiririk. Sadəcə, eyni zamanda beyin, şuurlu insanlarda beyin təhlil eləyir. Mən bu hərəkətə eləsəm, mənə zərərdir yoxsa yox. Şuursuz insanlarda isə ancaq qarşısına bir məqsəd qoyur. Mən necə olursa olsun bu işi görüm. Və buna görə də artıq beyində analiz, sintez, hadisələri təhlilləmək qabiliyyəti formalaşmayanda həmin adam qırmızı ışıqda keçəcək, həmin adam xətti tapdalayacaq, heç kəsin hüquqlarına fikir verməyəcək, ancaq özünü düşünəcək, yolda olanda eqoistcəsinə ancaq özünü fikirləşib, tələsib ancaq mənim işim olsun deyə başqalarını tapdalayıb keçəcək. Şüur və şüursuzluq deyəndə burada abstrakt bir anlayışdan söhbət. Abstrakt anlayışdan getmir söhbət. Nədir? Sırf var bizim beyin qabığımız, yəni bizim təhlil hadisələri təhlil eləyən beyin qabıq, bir də ondan altda yatan hisslərimiz, sevgi hissi, aclıq hissi, qidalanmaq hissi, müxtəlif hisslər var. Əgər insanın hissləri ağlının üzərində, yəni beyin qabığının üzərində hakimsə, biz o insanları şuursuz insanlar adlandırırıq. Əgər beyin qabığı hisslərin üzərində hakimdirsə, bu zaman biz o insanları şuurlu insanlar adlandırırıq. Məsəl üçün, mən sizə gəlmişəm, acından da ölürəm, yaşayda yeməklər azlamsız. Deyirsiniz, doktor, bir yemək yedirəm, yox, indi yiyib gəlmişəm, utanıram, beyin qabığı mənim azıq hisslərimi boğur. Amma mən, əgər hisslərim qabığın üzərində hakimsə, mən vəhşi kimi basılacam, yiyəcəm, başqa şeylər tələb edəcəm və s. O cümlədən, baxın, şuursuzluq və şuurlu çox gözəl sualdır. Bu diplomla ölçülmür. İnsan ola bilər ki, riyaziyyatdan formalalar əzbərdikdir, nə olubdu, olubdu, elmlər doktor, amma şuursuz insandır. Hissləri ağlının üzərində hakimdir. İnsan ola bilər ki, harasa kənddə yaşayır, Ucqardağ kəndində, amma ağsaqqaldır, müdrikdir, beyin qabığı, analizi, hadisə baş verən hadisələri təhlil eləyir və bu şuurlu insandır və ali təhsillilər onun yanına gəlir məsləhətləşməyə ki, mən bu vəziyyətdə, bu situasiyada hansı hərəkət eləyim. O cümlədən küçədə də, hərəkət eləyəndə də var şuursuz hərəkət eləmək, ancaq hisslərin gücünə mən tələsirəm, başqalarını nəzərə almıram, qaydaları pozub gedirəm. Var şuurlu insanlar ki, hansı ki yolunu tutur gedir, müəyyən qırmızı ışıqda keçir və s. Eyni zamanda mən bir məsələni də qeyd eləyim. Deyə bilərsiniz ki, bəs Avropada şuursuz insanlar yoxdur. Başqa yerlərdə olmuşsa sizin tez-tez videolarınıza baxıram. Bu yaxında da elə yay aylarında çəkirdiniz yol hərəkətdə, təəccüblənmiş vəziyyətdə çəkirdiniz ki, aha, burada gör yol hərəkəti necə? Mən də əvvəl gedəndə təəccüblənirdim. Orada da var. Amma bilirsiniz necədir? Bizdə nədənsə belə bir beynimizə belə bir deyim hakim olub ki, qaydalar, qanunlar onları pozmaq üçün yaradılıb. Bir çoxları belə deyib. Bu hardan gəlibdir, bu hardan gəlib bizim beynimizə keçirib.
Mən bir məsələni deyim. İstənilən halda istəyir yazılmış qaydalar olsun, istəyir yazılmamış qaydalar olsun. Qaydaları pozmaq tərbiyəsizlikdir, məsuliyyətsizlikdir, vicdansızlıqdır və s. Mən qayda ilə razı olmaya bilərəm, amma dövlət, yaxud da ağsaqqal, yaxud da yaşadığım cəmiyyət bu qaydaları qoyubsa, mən ona tabi olmalıyam. Bu sadəcə tərbiyə məsələsidir. Və bugün qırmızı şıqda keçməyi kimsə qəhrəmanlıq hesab eləyirsə, bu qəhrəmanlıq deyil, əslində bu tərbiyəsizlikdir, bu mədəniyyətsizlikdir. Kimsə kimisə sıxışdırıb keçirsə, xətti bastalıb keçirsə, sağdan gəlir, hansı qanunu pozan hərəkətlər eləyirsə, bu tərbiyəsizlikdir və mədəniyyətsizlikdir. Və bu adamın ictimai yerdə, qadınlar olan yerdə siqaret çəkən adam, söyüşlə dayışan adamla heç bir fərqi yoxdur. Aynen. Doktor nevroloq Qalib Əsədov qonağımızdır dostlar. Bugün biz sürücülərin verdiyi qərarlar və beyinlə əlaqəsindən danışırıq və siz sürücülərin verdiyi hansı qərarı beyinlə verdiyinə şübhə edirsiniz. Bu barədə söhbət edirik. 050 730 2010 WhatsApp nömrəmizdir. Səsli mesajlarınızı göndərə bilərsiniz. Qısa reklam fasiləmiz olacaq daha sonra studiyaya. Doktor, yəqin ki siz də belə bir sürücüləri görmüsünüz. Hətta bu svetoforun son yaşıl işığında yox. Ümumiyyətlə hər hansı bir problem görən kimi siqnal verənlər var. Bəli. Yəni hisslərini siqnal vasitəsilə ifadə edən adamlar. Biz siqnalı xatırladım izləyicilərimizə iki halda verə bilirik. Yaşayış məntəqələrindən kənarda ötməni asanlaşdırmaq üçün bip-bip, yəni mən ötürəm, məni gör və ya qəza varsa, yəni qəzanın qarşısını, təhlükənin qarşısını almaq üçün. Digər hallarda siqnal vermək olmaz. Amma bizdə şəhər çox səsküylüdür. Səsçikliyi yuxarıdır. Bu bizə təsir edir. İndi dinləyicimiz də dedi ki, qırmızı işıq yanır və arxadakı siqnal verir. Yenə də bu da mədəniyyətsizliyin bir növüdür. Hətta bu yaxında başıma gəlmiş bir əhvalatı danışım. Deməli, mən taksidə gedirəm və tıxacdır. Taksi dayanıb. Arxadakı siqnal verir. Sürücü çöndü arxaya. Dedi, hara sürücəm? Nə siqnal verə-verə durursam? Bəsdir də belinə çıxmayacağım ki. Sonra çöndü, özü başladı siqnal verməyə, dedi, sən də sür də, qabaqdakı dedi, sən də sür də. Bu yolxucudur, yoxsa bu neylə bağlıdır? Arxadakı siqnal verir, özü arxadakını qınıyır, sonra çevrilir, özü qabaqdakına siqnal verir. Düşünürəm ki, bu sadəcə olaraq yayılmış pis bir tendensiyadır, pis ənənədir. Biz düşünürük ki, biz hansı emosiyalarımızı siqnalla ifadə elədik, kimsə qayanı pozdu, siqnal veririk, güya biz ona söyüdük. Və ya da siqnal veririk, güya nəsə belə şeylədik. Amma istənilən halda siqnal vermək, xüsusilə də yaşayış məntəqəsində, xüsusilə tıxaclarda başa düşmək lazımdır, anlamaq lazımdır. Əgər qabaqdakının xoşuna gəlmiş, yolun ortasında dayansın. Yol boş olsa, hansısa problem olmasa, sürər də ya maşını xarab olub, ya nəsə bir şey var da, adamın xoşuna gəlmiş, yolun ortasında dayansın. Siqnal verməklə nə dəyişəcək, nə olacaq? Mən ümumiyyətlə siqnaldan heç istifadə eləmirəm. Düşünürəm, bu da həmin o mədəniyyətsizliyin bir növüdür. Siqnal vermək və yaxud da ki, adicə, o pavarotnik deyilər. Dönmə işarəsi yandırmaq özü bir tərbiyədir, bir mədəniyyətdir, ətrafdakını düşünməkdir, qəzadan çıxmaqdır, bizdə dönmə işıqlarına... Doktor, bir əlavəniz edəcəm, mən istərdim ki, bunu bir suala çevirim. Ki 14 ildir bu verilişi apardığım müddət ərzində bir çox sürücülərin dediyi ifadə var. Yadımdan çıxdı. Yəni, niyə bunu etmişdin? Səbəbi aydınlaşdırın zaman, bilmirəm, bəlkə bu bəhanə istehsalıdır, adam sadəcə bəhanə istehsal edir və deyir ki, yaddan çıxdı və ya unutdum, məsəl üçün deyək, döngəni unudur və ya işığı yandırmağı unudur, maşında nələrsə unudur. Mən istəyərdim ki, siz bizə onu izah edəsiniz. Necə olur ki, insan nəyisə unudur? Unutma prosesi bizim beynimizdə necə gedir? Ümumiyyətlə, avtomobil sürəndə, ilk dəfə sürməyə başlayanda, 2 il ərzində təcrübəsi sürücü sayılır bu adam. Çünki bunda hələ vərdişlər əmələ gəlmikdi. Müəyyən vərdişlər varmalıdır. Adicə rolun üstünə, sükanın üstünə əli necə qoymaq belə vərdişdir. 2 il ərzində bu vərdişlər əmələ gəlmikdi. Bu adam düşüncə ilə, bütün var qüvvəsi ilə diqqətini cəmləyərək sürməyə başlayır. Və həmin dövrdə nə cür vərdiş elədisə, ömrünün axırına qədər də elə o vərdişlə də gedir. Və ona görə də bəs sürücülük məktəbləri var. Sürücülük məktəbləri həmin vərdişləri uşaqlara aşılamalıdır. Yeni sürücülük öyrənilərimələ aşılmalıdır. Məsəl üçün, mənim hələ yadımdan gəlmir ki, mən harasa dönəndə
dönmə işarəsini yandırmayım. Çünki mənə belə öyrədiblər. Mən xahiş eləyirdim ki, mənə qayda qanunla öyrədim. Mən çox sonralardan maşın almışdım. Ona görə deyirdim ki, mən qayda qanunu bilmək istəyirəm. Öyrədin. İnsan əlini ilk dəfədə nə cür vərdiş eləyirsə və o cür də gedir. Mən nə vaxt dönmə işarəsini yandıram, heç soruşuları yadıma da düşmür. Amma artıq mən buna vərdiş eləmişəm. Avtomatda eləyirsiniz. Avtomatda eləyirəm. Xətti dəyişirəmsə mütləq yandırıram. Mən musiqiyə qulaq asa bilərəm, yanımdakı ilə söhbət edə bilərəm. Amma qərar gəldi ki, beyin, qərar gəldi ki, mən xətti dəyişmək istəyirəm, yaxud dönmək istəyirəm. Avtomatik olaraq beyin mənə komanda verir ki, dönmə işarəsini yandır. Yox, əgər bu məndə vərdiş əmələ gəlməyibsə, məndə ömrümün axırına qədər elə belə də gedəcəkdir. Ona görə də uşaqlarınıza sürücülük öyrədirsinizsə, bu bəzi etik qaydalar ki var, bunu öyrədin və buna vərdiş eləsinlər. Vərdiş olunandan sonra artıq heç bundan, o cümlədən siqnal basmaq da vərdişdir. İlk dəfə uşaqlar siqnal basırlar və bundan ləzzət alırlar və sonradan böyüyürlər, yeşiyorlar, yenə siqnal basmaqda davam edirlər. Çünki buna vərdiş eləyiblər bunlar. Yəni uşaqlıqda siqnal verənlər indi böyüyüb ona görə siqnal verirlər. Bəli, siqnal. Ona görə də çalışmaq lazım ki, vərdiş 2 il ərzində o təcrübə sürücülük dövründə yaxşı vərdişlər qazansın, etik qaydalar qazansın və sonradan artıq onlar hamısı avtomatik gedəcək. Biz ilkin dövrdə nə olur olsun, hansı hərəkət olsun, musiqi alətinə gedirik ifa eləmə öyrənməyə, bütün diqqətimiz oradadır, barmaqlarımız getmir, notları bir-bir dam-dam-dam belə vururuq və s. Amma bir neçə il bunu təkrar-təkrar-təkrar elədikdə sonra artıq bunu şuursuz şəkildə avtomatik beyincikdə yerləşir, avtomatik hərəkət mərkəzləri və artıq bundan, artıq bundan sonra qazı basmaq, əyləcə basmaq, dönmə işarəsini yandırmaq, bunlar hamısı avtomatikdir. Biz söhbət eləyə-eləyə bunu eləyə bilərik, musiqiyə qulaq asarsa bunu eləyə bilərik, başqa şeylə danışa-danışa. Bir də mən xüsusi bir məsələni demək istəyirəm, fürsətdən istifadə edib. Bu telefonla danışmaq məsələsini xüsusi qeydləmək istəyirəm. Məlum olub ki, tədqiqatlar göstərir ki, qəzaların haradasa 60%-i telefonla danışan zaman olur. Və belə bir bu yaxında təcrübəyə baxdım, hər hansı bir adam yolla gedir, və onun böyründən klon gedir. Klon o sirkdə artistlər oran, rəhbərə giyinmiş belə adamlar və onu görür, qeyd eləyir. Həmin adam əgər telefonla danışırsa, onun yanından klon keçəndə onu görmür. Biz əgər telefonla danışırıqsa, bizim görmə sahəmiz 70% azalır. 70% azalır. Bu deyən söz ki, biz yandan gedən piyadanı görməyəcəyik, bizi ötmək istəyən maşını görməyəcəyik, svetoforun işığını görməyəcəyik və bu qəza yaratmaq deyən sözdür. Ona görə də bütün o qaydalar yazılıblar ki, ay, telefonla danışmaq olmaz. Bu məhz bizdən ötürüdür ki, qəza eləməyək, özümüzü və ətrafdakıları təhlükəyə salmayaq. Məsəl üçün, mən əgər telefonla Bluetooth-dan istifadə eləmək olar, amma yaxşı olar ki, telefona cavab verməyin. Telefonla danışmaq elə vacibdirsə, kənara çəkilin. Çünki sizin görmə sahəniz 70%, bu az rəqəm deyil, 70% azalmağı deyən söz ki, siz ancaq qabağınızdakı görürsünüz, artıq kənarlardakını görmürsünüz. Əgər o tamaşaçılar istəyirlərsə, onu özləri üçün sınaqdan keçə bilərlər. Telefonla danışanda nə qədər yeri görürlər, telefonla danışmayanda nə qədər yeri görürlər. 050-730-2010 WhatsApp nömrəmizdir. Səsli mesajlarınızı göndərə bilərsiniz, dostlar. Nevroloq Qalib Əsədov qonağımızdır. Sürücülərin verdiyi qərarlar və beyinlə olan əlaqəsi ilə bağlı mövzuda söhbət edirik. Siz də öz fikirlərinizi yaza bilərsiniz. Sürücülərin verdiyi hansı qərarı beyinlə vermədiyinə əminsiniz və ya beyinlə vermədiyini düşünürsünüz. Bu barədə söhbət edə bilərik. 050-730-2010 WhatsApp nömrəmizdir. Və doktor, unutmaq məsələsinə qayıtmaq istəyirəm. Necə olur ki, insan unudur nəyisə? Yəni, unutma prosesi necə gedir? Bu, biz nə ola bilər? Yəni, bizi dinləyən sürücülük imtihanına hazırlaşan adamlar da var. Məsələn, müəyyən mövzular var ki, deyir ki, məsələn, nizamlayıcının yolu nizamlaması əmrləri heç mənim yadımda qalmır. Müəyyən mövzular bilirəm, amma bunu bilmirəm də, yəni yadımda qalmır. Bu, yadda qalmaq və ya unutmaq, beyində hansı proses gedir və necə eləyək ki, ümumiyyətlə belə şeylər yadımızda qalsın? Belə. Deməli, bir, bizim elə atalar sözü var, təkrar biliyin anasıdır. Unutmamaq üçün eyni mətni təkrarlamaq lazımdır. Bir informasiya beyində o vaxt yadda qalır ki, bu emosional yük daşıyır, hansısa bir məna daşıyır. Mən əgər bir dəfə dairə işarəsini görmədən dairəyə girib qəza eləmişəmsə, ömrümün sonuna qədər o dairə işarəsi mənim yadımda qalacaq, çünki emosional yük daşıyır. Çünki mənə mənfi, negativ təsir elədi, mən artıq dairə işarəsini görəndə mən qorxacam. Və bütün bu şeylər olmayasın deyə, qəza keçirməyəsiz deyə, xüsusi kompüter oyunlar var.
hər hansı bir sürücülük kursuna imtihana hazırlaşırsınızsa və bu oyunlardan istifadə edərək siz özünüzdə həmin emosiyanı yarada bilərsiniz. Həmin emosiyanı hansı işarələri, hansısa nələri yaradırsınız və hər bir leveli keçdikdən sonra artıq sizin beyninizdə həmin işarələr də yadda qalacaq. Həmin bir də ki Əslində orada çətin bir şey yoxdur. Sadəcə onların hər birinin, hər bir işarənin arxasında hansısa bir məntiq var. O məntiqi başa düşmək lazımdır. Məntiqi anlamaq. Məntiqi başa düşəndə artıq heç bir çətin bir şey olmayacaqdır. Məsəl üçün, mənə sürücü məktəbinə gedirlər, üst bucaq rəngi görünə bil ki, bu xəbərdar edici işarədir. Xəbərdarlıq eləyir. O 100 metrdən qabaq qoyulur. Məsələn, xəbərdarlıq eləyir ki, bax, qabaqda nələr ola bilər. Yaxud da yaşıl işıq nədir? Qırmızı işıqdırsa, qırmızı dairədədirsə, deməli, qırmızı nədir? Qadağan deyən sözdür. Svetoforun qırmızı işıqdır. Səni nə isə qadağan eləyir. Qırmızının üstündə 50-ni görsən, bil ki, səni bunu qadağan eləyir. Bu məntiqi başa düşəndə, yaddan çıxmır. Yəni bu siz adətən əzbərləyir. Kör-körənə şeir kimi əzbərləmək yox. Niyə bu belədir? Niyə bu yaşıl dairənin içində 50-dir? Niyə bu qırmızı dairənin içində 50-dir? Bu niyə üst buzaq şəklindədir? Niyə svetoforun əyləc basmaq rəngi, qadağan rəngi qırmızı rəngdədir? Və niyə sarı qoymayıblar, yaşıl qoymayıblar, məhz qırmızı qoyublar? Bax o niyəsini biləndə ömrün axırına qədər yaddan çıxmır. Və ona görə də əgər siz hansısa qaydaları yadda saxlamaq istəyirsinizsə niyəsini axtarın. Gəldik yol ayrıcının hərəkətlərinə. Niyə çubuğu yuxarı qaldıranda dayanmaq lazımdır, aşağı döndürəndə belə eləmək lazımdır. Və bu niyəsini öyrənəndə ömrün axırına qədər yaddan çıxmır. Amma kör-körənə belə əzbərsi kimi əzbərləyəndə əlbəttə ki yaddan çıxacaq. Siz özünüzə 012 404 11 22 zəng edin. Sizə eşidirik. 050 730 2010 bizə səsli mesaj yazın. Diqqətimiz sizdədir. 404 11 22 zəng edirsiniz. 050 730 2010 WhatsApp nömrəmizdir. Səsli mesajlarınızı göndərə bilərsiniz. Yol hərəkəti ilə bağlı ürəyiniz hardan istəyir sual verin, mən sizin sualınıza cavab verəcəm və sürücülərin hansı qərarını beyinlə vermədiyinə əminsiniz və bilirsiniz ki, bunu beyinlə verməyib də bu qərarı. Bax, bu barədə doktor nevroloq Qalib Əsədovla danışırıq və bir çox sürücülər efirə çıxanda dedikləri bir kəlmə var. Mən həmişə bu kəlmə ilə belə mübarizə aparıram. Adətən belə deyirlər, qadınlar maşın sürə bilmirlər, qadınlar maşın sürə bilməzlər, qadınlar yaxşı park edə bilmirlər, biz kişilər bunu edə bilirik. Və bunu bizim daha üstün olmağımızla əlaqələndirirlər. Amma mənim daim müdafiə etdiyim bir fikir var ki, hər kəs bunu edə bilər də, o dediyiniz kimi bir bu bir vərdişdir. Amma necə olur ki, bundan bağlı bir eksperiment də var idi ki, kişilər daha tez park edə bilirlər, qadınlar daha gec park edə bilirlər. Ümumiyyətlə avtomobil idarə etməni, cinsi ayırmaq, yəni mən elm adamı kimi sizdən soruşuram, nə qədər doğrudur? Aydındır. İndi gəlin belə bir statistikə baxaq. Ağır qəza törədənlərin arasında kişilər üstünlük təşkil edir, yoxsa qadınlar üstünlük təşkil edir? Kişilər. Kişilər üstünlük təşkil edir. Niyə park eləməkdən qorxur qadınlar? Risk eləməkdən qorxur qadınlar? Kişilər risk eləyə bilərlər, belə dəyə bilərlər, daha risklidirlər, daha cəsarətlidirlər. Qadınlar daha ehtiyatlıdırlar. Ona görə bəlkə də park eləməkdə çətinlik çəkə bilərlər. Amma heç vaxt qayda qanunları pozulmağa çalışırlar qadın sürücülər. Və mənə elə gəlir ki, daha diqqətli sürürlər qadınlar. Əlbəttə bunu hamıya aid eləmək olmaz. İstisna hallar həmişə var. İstisna hallara. Amma o demək deyil ki, qadınların beyin qadınlarda da, kişilərdə də 1500 qramdır orta dərəcədə. Və sadəcə qadınlarda beyinlər arasında əlaqələr daha yaxşı inkişaf eləyir kişiyə nisbətən. Və ona görə... Niyə bu təbiət bizi belə ayırıb? Tarix boyu kişilər gediblər ya ova, ya da ki, başqa qəbilənin kişiləri ilə döyüşməyə və başlarından zərb alıblar. Və bizim neyronlarımızı qoruyan bir futlar var, bir qutu var. Və hansı kişinin neyronları daha yaxşı qorunursa, o kişilər sağ qalıblar və nəsil veriblər. Ona görə kişilərin beyninin çəkisi məhz həmin qutunun, həmin o futlərin hesabına qadınların beynindən 100 qram ağırdır. Bizim beynimiz... Biz futlərə görə ağırıq. Futlərə görə bizim beynimiz ağırdır. Amma nəticədə nə olubdur? Qadınların neyronları daha zərifdir, daha pis qorunur, belə deyək.
Çünkü kadınlar dövüşe getmiyorlar, ova getmiyorlar, evde kalıplar. Ve kadınlarda nöronların etrafında olan futlar zarif olduğuna göre nöronlar arasında olan əlaqələr daha tez əmələ gəlir. Ona göre xarici dilləri onlar bizden daha tez öyrənirlər. Ona göre şeyi daha tez əzbərləyirlər. Onlar da çünkü əlaqələr daha tez əmələ gəlir. Bizde sonra çatır. Bizde əzbərləməkdir. Nədir? Bu biraz çatır. Bizim fokustan, biz fokuslana bilirik. Bəli. Onlar həm də bir emosional yük də artıra bilirlər də o fokuslanmaya. Və ona görə də onlar risk eləməkdən qorxurlar. Qorxaq adam ehtiyatlı adam deyən sözdür. O gələcək nəticələri gözləyir. Mən bunu eləsəm belə ola bilər. Və ona görə də daha amma kişidə bu məsələlər biraz zəif olduğu üçün elə gedirik tarana gedirik. Telman Əliyev telefon xəttindədir. Telman salam əleykum. Salam əleykum axşamınız xeyir. Qətin sayı necəsiz Telman? Çox sağ olun, mən sizə salamlayırıq, həkimimizə salamlayırıq. Çox sağ olun. Belə maarifləndirici verilişlər həddən artıq lazımdır. Bu show proqramlardan belə, mən sizə inandırım, belə verilişlər hərə burdan heç olmasa bir şey götürə bilsələ böyük qazancdır. Təşəkkür edirəm. Telman, hansı sürücünün verdiyi hansı qərarın beyinlə vermədiyini düşünürsünüz ki, bu beyin, beynin məhsuludur? Mən sizə inandırım demək, indi biz də şəhərdə bir dəyik, mən də bir 25 ildir sürücülük bir dəyik təcrübəsi var, çox da oluruq şəhərdə. Hərdən, məsələn, mən xüsusən mən də həkimim, yəni adama elə gəlir ki, baxırsan, dəyik trofqadır da, tıxaclı gedib, bir təcrübə yardım maşını gedir. Düşüb onun dağına 4 nəfər, görə ki, bu da təcrübə yardımda gedən bu xəstənin ilə... Qohumlardır. Qohumlar, dalbadala, qayı gedir, bir peşmansan ya bir dövlət nömrəsi, ya bir... PM, ne bileyim ya PA, ya bir A markalı maşın. Hamı şiftalına cüzdanı töyük kimi, ne olur. Bunu başa düşürüşünü, bunun bir nəfər olar bunun xəstəsinin dağında gedir, tələsək. Biz onun ixtiyarı yoxdur qanından getirmək. Xəstə təcrübə yardımına gedir. Və xəstə bunun yiyəsi maşında o xəstəyə nə müdaxilə edir? Sizdə mi qoşacaq maşından maşından? Budur. Baxırsan, protiv gəlir, saxlayıb sənin qabağında ilə marqat edir. Səni boşlu çıxarır. Sizcə niyə elə eləyir? Baba, indi biz... Xəstə təxəllüdür. Bu elə bilir bəlkə, bu elə bomba olanda, bundan başlayır. Beyin işləmir bu adamın, xəstədir. Təşəkkür edirəm. Baxıram, həkim də bayaq danışır, doktor da izah eləyir. Özə sizə inandırım, kim necə öyrənirsə vərdişdir. Roldan yapışmağına tutmuş, sürücü veriş kutunu dəyişməyinizin hamısı yaddaşdır. Məsələn, mən adamlar tanıdım, təcrübə keçir, öyrənir. Bu deyir ki, məsələn, bizə öyrədəndə təlimdə, təlimçi deyir ki, qətiyyən cüzgüyə baxmayasın sürəndə. Daldan laf belə çıxıb maşından deyir, belinə sizə baxmayasın. Niyə qardaş, bu cüzgünü qoyub bunu zavut cüzgüyə baxmaqdan ötəridir. Necə yəni cüzgüyə baxmayasın? Sən demək, yolu tutub gedəsən sol yolla, orada yazıb 40-dan yuxarı çıxmayasın, mən də sənin dalınca, başı şəhərə deyir, maşallah, maşın da çox. Belə çıxır ki, biz 100 metr yolu getmək üçün, Qız qalasının yanından durmalıyam ki, mən sağdım, Nərimanova gəldim, sağdım 1-3-4 sağdım. Çəksin qırağa, cüzgəyə baxsın. Təlimlər var, belə deyirlər. Qətiyyən baxmırsan, ancaq qabağa düz gedirsən, belə şey olar. Sən sükanı tut, düz yola bax, başqa adamların işin olmasın. Elə şey olar. Bizim müəllimimiz vardı, Aqil müəllim vardı, mənim müəllimim olub. Düzdür, bizim defirə gəlmir, amma yenə də istənilə o mənim müəllimim olaraq alır. Ona çimərlik kursları deyir. Deyir, çimərlikdə nə tər öyrənimsə, yolda da elə sürür. Yox, belə olmaz, axla. Bu gündəli şəhər insan taleydir. Sənin maşının yanında bir iki nəfər olub, böyürbaş adamdır. Sıx şəhərdir. Sən elə yolu tutub gedərsən, arxadaşın fikirləşmirsən. Bəlkə elə bir ilan vurubdur, maşında xəstə aparır. Bəlkə arxanda təcili yardım, sən cüzgüyə baxmayasansa, sən nə bilirsən təcili yardım deyə nədir? Bir də bir şey mən dərk eləmirəm. Deyim, bu nə üstünlük verir ki, bu toyxana işığı maşına bağlamana, üç dənə marqasa, sən buna mütləq yol verilməlidir. Da bu dəhşətdir, da bu ağır xəstə işləcəkdir. Telman bəy, təşəkkür edirəm, minnətdarım zənginizə görə. Elə doktorla, elə reklam qabağı bu məsələni soruşmaq istəyirəm. Bəzi adamlar var ki, onlar öz maşınlarını çox bəziyirlər. Müxtəlif göz çıxardan işıqlarla və ya yüksək səslə musiqiyə qulaq asaraq. Bu nədir? Bunun əgər bir insan bir şeyi çox bəziyirsə, çox işıqlar qoyursa, buna onun beyninin hansı hissəsi cavabdehdir? Bilirsiniz necədir? Bəzi adamlar özlərini göstərmək üçün, özlərini reallaşdırmaq üçün, cəmiyyətdə reallaşdırmaq üçün müxtəlif yollardan istifadə edirlər. Məsəl üçün siz
özü-özü cəmiyyətdə reallaşdırmaq üçün marifləndirici verilişlər təşkil edirsiniz. Cürbəcür söhbətgah var və yaxud da digər, mən sizin bütün kanal, bütün verilişləri izləyirəm. Və yaxud da başqası özünü başqa cür reallaşdırır. Və qabı içi boş olan adamlar bu cür özünü reallaşdırmaq istəyir. Cürbəcür işıqlarla və yaxud da pəncərələri də saldırır aşağı. Mən yerdən yoldan keçirəm, mənim beynimə düşür o səs. Fikirləşirəm bu səs, bu desibellə bunun axşam nət başı ağrımır görəsən. Bu boyda musiqinin içərisində yadda saxlamaq lazımdır. Birinci növbədə onun özünə ziyandır. Bu boyda səs onun özünə ziyandır. Çünki müəyyən 14 desibeldən artıq səsi bizim beynimiz həyəcan kimi qəbulləyir. Adrenalin sistemini artırır, ürək döyüntüsünü təzyiq qaldırır və artıq ona görə biz toyda gedir yarım saatdən sonra hamı çöldə gözləyir. Çünki akustika yoxdur, o qədər güclü səs var ki, bizim beynimiz bizi həyəcan siqnalı ilə aparır xola. Və toydan da gəlindən sonra başımız ağrıyır. Çünki desibel həddindən çoxdur. Belə musiqi ilə, belə bu görməmişlikdir, bu nə deyimək? Yenə deyirəm, bunlar hamısı sırf tərbiyi ilə, içinin boş olmağı ilə əlaqədar olan bir şeydir. Ağıllı adamlar sırf özünün mədəniyyəti ilə, tərbiyəsi ilə, özünün rəftarı ilə özünü cəmiyyətdə reallaşdıracaq. İçi boş olan adamlar siqnal səsi ilə, qaydaları pozmaqla, polislə, nə bilim, mübahisə eləməklə özü güya ki, mən Telman doktor indi danışdı, hansısa qəşək bir sözdən istifadə elədi, yadımdan çıxdı, güya bu yaxşı oğlandı, güya bu daha bomba bir şeydir, bomba oğlandı. Bu kənardan çox iyi bəcər görsənir, həqiqətən iyi bəcər görsənir və mən əminəm ki, inanıram ki, nə vaxtsa biz də o Avropa ölkə, heç Avropa ölkələrini qoyduq qırağa, Rusiyada, Ukraynada, Pirqaltika kimi bir sürücülük mədəniyyəti yarancıq. Mən sizə bir söz deyim, bizə indi xaricdən həkim dostlarımız gəlir və yaxud da həkim olmayan başqa elm adamları gəlir. İlk onun bizim Azərbaycan haqqında təəssüratı yollardan başlayır. Bizə Türkiyədən gəlirdi, sizin yollarınız nə gündədir, sizdə bu nə cür maşın sürürlər, trafik nə cürdür, nə bilim nə cürdür, bunlar... İstər istəməz sınırsan, pərt olursan, istəmirsən sənin ölkən haqqında bu cür düşünsünlər və düşünürəm ki, yol polisinin nəzarəti daha çox almalıdır. O radarlar qoyublar hər 5 addımdan bir. Kəş ondan çox. Mən maşın sürəndə hərdən kənarda yol polisi dayandığını görürəm. Mən sevinirəm ki, heç olmasa müəyyən bir məsafəni insanlar normal sürəcəklər. Onun cərmənin qorxusundan, nəyinsə qorxusundan. Və amma... Qorxunun əsasında bu olmalıdır öyle. İnsanın özünün yani, mədəniyyəti olmalıdır ki. Axında yanan göy qırmızı sayrışan işıq axını əslində sakitləşdirir. Bəli, yani, bəli. Dünən Tbilisi prospektində bir çoxları tıxacda idilər. Mən o tıxacı gördüm, yolumu dəyişdim. Qərar verdim ki, ora girməyə mənası yoxdur. Yolumu dəyişdim, başqa istiqamətdən getdi. Körpünün üzərindən Tbilisi prospektinə baxanda hər gün yaşanan prosesdir. Bəli. İki zolaqlı yola... 4 zolaqdan dönməyə çalışırlar. Bəli. Yəni, deyən bir dənə də buradan dönüb. Amma bəli. Arxadan gəlib, məsələn, 2 zolaq onların da 2 zolaq bizimdirsə, bizim düz gedəcəyimizi şeyləmir, hesablamır və ya düşünmür, özünü bizim yerimizə qoymur və empatiya hissi deyə də. Bəli. Mən empatiya hissindən soruşmaq istəyirəm. Reklama bir qədər var. İnsanda empatiya tərbiyə olunandımı, yoxsa bu beyində hansısa bir nöqtə ilə bağlıdır? Empatiya anadan gəlmə olan bir şeydir, aynı neyronların hesabına olan bir şeydir. Amma tərbiyə eləmək olar, onu insana aşılamaq olar. Bayaqlarım Telman həkim dedi və hər şey vərdişdən asılıdır. Sürücülük müəllimləri, o sürücülük, onu aşılamalıdırlar. Sürücülük müəllimləri bir qədər daha mən sürücülük məktəbinə gedirdim, yenə deyirəm, istəyirdim ki, qayda qanunla öyrənim. Bizim sürücülük müəllimi Sovet dövrünün müəllimi idi və o işarələri bizə mənə öyrədirdi. Mən gedirdim, oxuyurdum, gördüm, yox, indi belə deyil, indi belə deyil və başladıq oyna mübahisə eləməyə. Deyir ki, gedək direktorun yanına. Direktorun yanına gedirdi. Direktor deyir ki, yox, indi ay Fəxrəddin müəllim, o qayda dəyişilib. Mən məktəbi qutarıb imtihan verəndə Təmraz müəllim idi, indi rəhmətə gedib. Təmraz müəllim bizim mənim müəllimə deyir ki, Fəxrəddin müəllim, sən özün əməlli şey öyrəndin doktordan. 404-11-22 zəng edirsiniz. 057-30-20-10 WhatsApp nömrəmizdir. Nevroloq Qalib Əsədovla söhbət edirik. Səsli mesajınızı göndərə bilərsiniz, zəng edə bilərsiniz. Sürücülərin verdiyi qərarların beyinlə vermədiyini düşünürsünüz. Bax, bu barədə söhbət edirik. Biz həmçinin sürücülərin verdiyi qərarlar və beyin əlaqəsi ilə bağlı danışırıq. Diqqətimiz sizdədir. Mənim adım Turaldır. İctimai Radio 90 FM-i dinləyirsiniz.
Nevroloq Qalib Əsədov qonağımızdır. Bugün beyin və insanın verdiyi qərarlar arasında əlaqə, sürücülərin verdiyi qərarlarla beyinlər arasındakı əlaqədən söhbət edirik və bizim söhbətimizə Əli Hüseynzadə qoşulur. Əli bəy, salam əleykim. Axşamınız xeyir. Aqibətiniz xeyir, necəsiz Əli? Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Siz deyəsən belə qapalı yerdəsiniz, tıxacdan çıxmısınız. Tıxacda yəni prosesor maşının şüşələrini qaldırmışam, mən yavaş-yavaş gedirəm deyə çox sərt suyu gəlmir. Yəni tıxac da sizə ev kimidir artıq. Öyrəşmək lazımdır. Öyrəşə bilmirəm, amma qəbul eləyə bilmirəm. Niyə qəbullanmırsınız? Bu axı çətindir. Qəbullanmasanız çətin olacaqsınız. Həqiqətən, yəni o adam bir nöqtə ki var, o saat 9-dan işə başlayır, saat 6-da da gəlir. Günəl, mənim işim maşından ibarətdir deyə hər gün yollarda oluram. Ona görə belə iyrənmək əhdinə, evə çatana qədər iyrənmək əhdinə çatıram, ondan sonra elə pitaya gedib evə çatıram. Amma siz bunu ilk dəfə də yaşamırsınız, bu deməkdir ki, hər gün tıxaca düşürsünüz, buna artıq öyrəşməliydiniz. Onu öyrəşməkdənsə həll eləsək, məncə daha yaxşı olar. Mən sizə bir şey deyim, bu həll olunmayacaq. Bu reallığı qəbul eləyək, bu həll olunandır. Yaxşı, Əli, sizcə sürücülərimizin verdiyi hansı qərarlar beyinlə verilmiş qərarlar deyil? Bu tural və bayaqdan qulaq asıram, elə onu beynimdə analiz edəm, gündəlik başıma gələn hadisələr. Misal üçün, bu tıxacda 3 balası, 3 zolaqda, belə deyək, dururuq. Yəni, hamımız tıxacdadır, hamı onsuz da sevindiyindən deyanmır burada. Hı-hı. Bir palasa belə zolaq. Üçün, mən deyən, hə, bir zolaq, mən deyandığım zolaq bir balaca hərəkət edən kimi o saat sağdan və ya sol zolaqdan hə, ya dönmə işığını yandırmamış ya bir anidən belə verir qabağıma. Hı-hı. Onsuz da yəni sizcə niyə belə eləyirlər? Bax, niyə biz məsələn dünən Tbilisi prospektində hamı təəccüblənirdi niyəsə görə tıxac var. Tıxacın səbəbi məlum idi. 3 zolaqlı yoxluydu, amma orada 6 zolaq dayanmışdılar. Sizcə niyə bunu edirik? Oturaq, mənə gəlir artıq insanlar səbirsizləşib. Yəni nə bilim, həyat tərzləri bir balaca belə insanların şəxsi həyat, borc, xərc filan şey, hamı. Sizcə Kostarikada borclu adam yoxdur? Var, mən həmişə Kostarika niyə mi görür misal çəkirəm? Dünyanın ən xoşbəxt, özünü xoşbəxt sayan ölkələr siyahısı çıxır hər il. Onların o top 5-liyində Kostarika həmişə olur. Danimarka deyəcəm, deyəcəksə ki, onlarda maddi durum falan, amma bu arada bir Danimarkalı qazandığı pulun 60%-nə qədər vergi verir. Yəni qazandığı pulun 60%-ni dövlətə vergi kimi verir və buna görə etiraz eləmir. Gedir vergisini verir. Kostarika aşağı yuxarı iqtisadi vəziyyəti, hətta bizdən bəzi yerlərdə aşağı olan bir ölkədir. Aşağı yuxarı əhalimiz də elə bir qədər oxşuyur. Orada da tropik ölkədir. Bizdə də istidir, onlarda da isti olur. Onlarda da günəş var, bizdə də günəş var. Cənub, yəni belə emosional millətdirlər, amma da özlərini xoşbəxt sayırlar. Necə olur ki, onun borcu yoxdur, qardaş. Borcu ola bilməz də Kostarikada hansısa Juanın borcu xərci olmaz. Bilmirəm. Mən açığı mən o qədər niyə biz öz borc xərcimizi şişirdiyib? İndi gəlin bari Əli, mən sizə bir sual verim və bu sualı bizi yolda dinləyən dinləyicilər öz özlərində cavablandırsınlar. 6 zolaq yaradanlar. Sənin Əli misal olaraq sənin misalında deyirəm, amma bu səndən şəxsən bağlı deyil. Sadəcə indi efirdə sən deyə belə deyirəm. Əgər sənin borcun və xərcin varsa, bunun Tbilisi prospektindəki 6 zolağa nə aidiyyatı? Sən 6 zolaq yaradanda borc və xərcin bağlanırmı? Yox, o da bir təsirdir, bir amildir. Yox, əlbəttə ki, bağlanmır. Məhz salamda nədir? Nə olur ki? Gündəlik baş verən proseslər artıq insanı səbirsizləşdirir də, mən belə düşünürəm. Yığılır, aha, bizdən bir qabı dolur, daşır, reba. Saat 6-7-yə qədər həmin qabı dolur, daşır da, başa düşdünüz necə. Hamı da evinə gedməyi tələsir ki, getsin, otursun, dincəlsin. Sabahın iş sistemi, iş prosesi yenidən gözünün qabağına gəlir ki, sabah yenə eyni proseslər başlayır. Özümüz özümüzə problem yaratmaqdan başqa iş eləmirik. Sözün açığı. Özümüz özümüzə problem yaradı. Buyur, 50 sualım var idi, onun işləyək, sonra doktoruna söyləyəcəyik. Mən bugün başıma gələn bir hadisədən danışmaq istəyirəm. Bu, Bakıxanov ərazisində start idman kompleksi var. Yəqin tanıyarsınız. Start. Orada o paralel köməkçi yol deyə adlandıraq da oranı. Köməkçi yol deyil axı? Köməkçi deyil də, ona ana yola paralel yoldur, ikinci dərəcəli yol. Orayla mən gələndə elə bir Araz marketin yanında orada svetofor var. Səndimə sağa ancaq yaşıl yanırmış da orada. Mən də elə iki palasadı, gəldim. Daha doğrusu palas iki zolaq yoxdur orada. Yəni zolaq seçilməyib. Prostada yəni maşınlar iki zolaq yerləşir deyə hərəkət eləyir. Mən sağla gəldim.
Qırmızı ışıq yandı, ışıqforun qırmızı ışıq yandı. Saxladım, gördüm, arxadan siqnal verilər ki, sağa yaşıldı yol. Mən yanımdakı, solumdakı maşında telefonla danışırdı, başı qarışıq idi. Mən diyanan kimi gördüm, siqnal verdilər. Bir balaca soldakı maşının qabağına verdim ki, qırmızıdır, düzdür. Amma qabağına verdim ki, arxada tıxac yaratmayın da, yəni kesib getsinlər. Bu yanımdakı qardaş da elə bildi ki, svetofor açıldı, başı telefona qarışmışdı. Ayağını qaza qoydu, bir balaca arxadan mənim maşınımı sol tərəfdən... Günah səndədir. Səbəb? Səbəb çünki sən sağa dönməliydin. Axı orada heç bir sağa dönürdü. Yəni bir də işıq bura yaxınlaşdı. Yox, svetoforda sağa dönmə işığı əmr edir ki, sağa dön. Düzdür? Onu mən neçə metr uzaqdan görməliyəm, Fural müəllim. Yəni, oğlum, yol patrol inspektoru da mənə elə dedi. O, dedi, yəni onun telefonla danışmağı... Ona aidiyyatı yox, sən gəyib onun qabağında dayanmısan, o da düzünə getmək istəyir. Onun telefonla danışmağı onun qayda pozuntusudur. İzah edə bilirəm. Yəni, burada ara məsafəsini saxlamalıdır, söhbəti yoxdur. Çünki ara məsafəsi deyir ki, hərəkətdə olan zaman qarşında olan nəqliyyat vasitəsini ara məsafəsi saxlamalısan. Amma sən onun qarşısında dördür, sən onun qarşısına girmisən. Fural bəy, qırmızı işıqdır. Yenə də, bildim, başa düşdüm. Mən anlayıram sizi. Siz sağa yanan işıqdasınız, amma sizə düz lazımdır. Amma siz sağa yanan işıqda, dönün sağa çıxın gedin də. Bütün yollar Roma yaparırdı. Otobüsdən fırlanıb həmin yola təzədən çıxardınız da. Yox, mən onun bilsəydim ancaq sağa yaşıldı. Ya. Mən o zolağı... Axı sənə siqnal verirdilər arxadakılar. Ucu qırmızıda bəli, mənə siqnal. Mən elə bildim o sağa yaşıldı. Elə oradan dön sağa get də. Mənim beynimdə qurmuşam ki, elə düz gedim hər yəndə. Yəni avtomatda qərar versin ki, yox, ancaq mən düzünə gedəcəm. Alternativ fikirləşməmsin. Çox sağ ol, Əli. Keçmiş olsun. Günah səndədir. Mən istəyirəm bu reklama çıxmazdan öncə alternativ düşünmə tərzindən danışaq, doktor. Beyin bizə alternativlər verməlidir. Bir var, öyrəndiyimiz marşrutla gedirik. Bir sinaps var neyronlar arası əlaqə. Bundan hərəkət edirik. Bir də var, məsələn, bizim müəllimimiz Aqil müəllim dediyi bir şey vardı ki, partizan sayağı idarə etmə. Sürücü partizan sayağı idarə etməli. Əgər bu yol bağlıdırsa, o artıq paralel yollardan hardan gedə bilər, düşünməlidir. Bu, necə edək ki, fikir verin, Əlinin elə misalından danışaq ki, Əli deyir ki, mənə yandırdılar, mən də, yəni, fikirləşmədi ki, oradan sağa dönüb, qabaqdan da fırlanıb, həmin yola çıxa bilər. Bəli. Sadəcə o ağlına belə gəlmədi. Bu, Əli buna günahkardır mı? Məncə günahkar deyil, amma qəzada günahkardır. Yekunda qəzada günahkardır. Necə edək ki, biz alternativ düşünək? Yəni, müxtəlif beynimiz bizə müxtəlif versiyalar versin ki, hə, bura girə bilmədimsə, gedib qabaqdan dönə bilərəm də. Onun özünü də uşaqlıqdan məşq eləmək lazımdır. Uşaqlıqdan məşq eləmək lazımdır. Hətta belə bir Çingiz Abdullayevin belə bir əsəri var. Püşk yatanda bir var, bu üzü düşə bilər, o üzü düşə bilər. Bir də həmişə üçüncü variant var. Üçüncü variant adlı bir kitabı var onun. Yəni havada da qala bilər tutaq. Yaxda belə dikilə də düşə bilər. Dikilə də yana bilər. Yəni demək istəyirəm ki, istənilən halda vəziyyətdən çıxış yolu üçün əgər bu qəzaya doğru gedirsə, bu problem yaradacaqsa sənə, sizin həmişə videolarınızda deyir, mən haqlıyam, yol mənimdir, mən tamamilə haqlıyam. Amma görürəm ki, sağdan gələn ağılsız adamdır da, mən gəlir. Gəlir bu. Mən dərhal özümü üçün, özümü düşünüb, başqa bir variant seçməliyəm. Cəhənnəmə gedib bir tərəfdən yenə təzəldən dönüb yenə qayıdaram. Nəinki qəza yaratmaqdan, nəinki problem yaratmaqdan. O məşq deyir sizə. O necə məşq olunur ki, yeni neyron əlaqələri yaranır beyində? O nə məşqləridir? O istənilən halda bir nədir, təhsil. İstənilən halda çox oxuyan adamda, istənilən halda, bax, acə detektiv kitabları oxuyuruq, hansısa bir roman oxuyuruq, əsər oxuyuruq, nə oxuyuruq. Bunlar hamısı beyində neyronların arasında əlaqələri genişləndirir, çoxaldır. İndi mən və sizinə, bu doktor, avtomatik gəlir bizim doktor, beynimizə. Doktor, mən sizinə bunu açaq da, o neyron əlaqəsi deyəndə çox adam bunu başa düşməyə bilər. O əlaqə necə yaran? Belə fiziki əlaqədir, yoxsa... Sırf fiziki əlaqədir. Sırf fiziki əlaqədir. Sırf fiziki əlaqədir. Yəni, mən bir kitabı oxuyanda orada nə baş verir? Bir neyronla, o birisi neyrona elektrik impulsu gedir, elektrik siqnalı gedir. Kiçik bir güclə 0.1-2 mikrovolt gücündə elektrik impulsu gedir. Məsəl üçün, bizim beynimizdə təsəvvür edək, 3 dənə neyron var. Mən səni, 4 dənə neyron, mən səni çox istəyirəm. 4 dənə neyron, mən səni çox istəyirəm düşünürəmsə, bax o neyronlar arasında bir dənə elektrik impulsu getdi. Mən bunu düşünürəmsə, yenə də elektrik impulsu gedir. Sadəcə onu deyəndə başqa mənim nitq mərkəzlərimə gedir və ona görə onu deyirəm, ifadə eləyirəm, nitq mərkəzinə gedir.
Və nə qədər biz çox oxusaq, neyronlar arasında həmin o əlaqələr, yollar daha çox olacaqdır. Söz ehtiyatı da odur. Loru dillə deyək, yolu deyək. Bay, məsələn, buradan Əhmədliyə iki dənə yol var. Mm-hmm. İki dənə yol var. Biri Ziya Bünyadov prospekti ilə, mm-hmm. biri Babək ilə gedə bilərəm. Mm-hmm. Elə deyilmi? Amma mən Bakının xəritəsini bilsəm, əlavə yollar var, müxtəlif Hı-hı. Yollar var, nə bilim, oradan... aeroport yolundan keçmək yollar var. Mən bunu öyrənəndə, artıq görəndə ki, bu prospekt bağlıdır, bu prospekt bağlıdır, mən digər yolları, bu avtomatik olaraq mənim beynimə gəlcək, mən başqa yollardan, alternativ yollardan istifadə edib keçəcəm. Yox, əgər mən bu xəritəni bilmirəmsə, mən gözləyəcəm Babək prospektində vaxt açılsın, mən onda oradan keçim və yaxud da ki, gedib qəza eləyəcəm, nə eləyəcəm. Ona görə də mümkün qədər çox təhsil almaq, çox oxumaq, bədii kitab oxumaq, filmə baxmaq, elmi nələrisə öyrənmək, o cümlədən sizin verilişlərə baxmaq və mən burada altını xətt çəkərək demək istəyirəm, söhbətgah verilişinə baxmaq, neyronlar arasında əlaqəni artırır. Bizim öyrəndiyimiz yeni hər bir şey, yeni bir əlaqənin yaranması deyən sözdür. Dərhal yaranır həmin əlaqə. Yəni, bəzən mənə deyirlər ki, necə olur ki, həm yol hərəkəti qaydaları, inzibati xətaları məcəlləsi və digərlərini hamısını yadında saxlayırsan. Mən bunu izah edə bilmirəm. Çünki saxlayıram da, yəni mənim bu yadımda qalır. Bu bir loru dilində, amma hamıya aid olan bir formada izah etsəz. Necə olur ki, bəzi insanlar çox şeyi yadında saxlaya bilir, bəzi insanlar heç nəyi yadında saxlaya bilir? Bir şey insan başa düşürsə, onu artıq yadında saxlayır. Əgər mən nisbilik nəzəriyyəsini 6 yaşında uşaqla izah eləyə bilirəmsə, deməli, bu məsələni mən mənimsəmişəm. Yol hərəkəti qaydalarını mən 5 yaşında, 6 yaşında uşağa izah eləyə bilirəmsə, deməli, mən bunu mənimsəmişəm. Ona görə mən həmişə tələbələrə də deyirəm, oxuyandan sonra, nə isə bir, nə qədər qəliz mübüz olursun oxuyandan sonra, bir savadsız adam tapın, çalışın ona izah eləməyə. Newtonun üçüncü qanunu nə deməkdir? Əgər o bunu başa düşə bildisə, deməli, ömrünüzün axırına qədər bu şey sizin yadınızdan çıxmayacaqdır. Yol hərəkəti qaydalarını öyrənmisiniz, bağçaya gedən bir uşaq tapın və deyin ki, bax, bu çubuğu belə eləmək lazımdır, belə eləmək, niyə belə eləmək lazımdır, niyə? Hı-hı. Əgər ona izah eləyə bildinizsə, deməli, bunu mənimsəmisiniz. Mənimsəmisinizsə, artıq sizin beyninizdə uzun müddətli yaddaşda bu yollar yaranıb, çətin vəziyyətə düşəndə, dərhal heç özünüz xəbəri olmadan avtomatik bu işə düşəcək. Biz necə yol gələndə avtomatik tormuzu basırıq, avtomatik qazı basırıq, neyli? Bu yollarda, bu çətin vəziyyətdən çıxış yolda avtomatik əmələ gələcək. Baxın, döyüşçülər var. Bugün məni döyüş aparsalar, mən dərhal güllə dəyici, gizlənə bilməyəcəm. Bundan üçün onlar neynirlər? Məşq eləyirlər, hardan tullanırlar, oradan dırmaşırlar, labirintlərdən keçirlər, nələr keçirlər, meşədə ağaca dırmaşırlar, cürbəcür işlər görürlər və döyüş zamanı artıq onlar bizim eləyə bilməcəyimiz işləri görürlər. Çünki məşq eləyiblər, çünki onu anlayıblar. Onlarda artıq üçüncü variant həmişə var döyüşlə bağlı. Həkimliklə bağlı məndə həmişə üçüncü variant var. Yol hərəkəti qaydaları, siz neçə ildir bu işin işindəsiniz, baxırsınız, o qədər situasiyalar olub, hətta siz özünüz də səhif eləmişsiniz, sonra baxmışsınız, yox, mən bunu düz demədim, öyrənmişsiniz və artıq bu sizdə yaddaşa zopub. Ona görə də sürücülük eləməkdə isə rolu tutub sürməkdə öyle, orada birinci növbədə mədəniyyət məsələsi var. Yenə deyirəm, necə toyda insan dalaşırsa, bu nə dərəcədə xuliqandırsa və tərbiyəsizdirsə, yol hərəkəti qaydalarında siqnal verən, o zolaqları dəyişən, özünü zorla 2-3 palasıya, 6 palasıya da eyni səviyyə malikdir. 404-11-22 zəng edirsiniz. Bizim qonağımız nevroloq Qalib Əsədovdur. Onunla sürücülərin verdiyi qərarla beyin arasında bağlılıq haqqında söhbət edirik. Diqqətimiz sizdədir. Mənim adım Turaldır. İctimai Radio 90 FM-i dinləyirsiniz. Studiyada qonağım nevroloq Qalib Əsədovdur. Biz sürücülərin verdiyi qərarlar və beyin arasındakı əlaqədən danışırıq. Sürücülərin verdiyi hansı qərar sizcə beyinlə verilmir? Bax, bu barədə söhbət edirik. Telefon xəttində Elçin Babayev var. Elçin, salam əleyküm. Salam, axşamınız. Aqvətin xeyir, necəsiniz Elçin? Mən yaxşı, siz necəsiniz? Təşəkkür edirəm, yaxşıyam. Elçin, sürücülər hansı qərarı beyinlə vermir sizcə? Beyinlə vermir dedikdə, mən bu məsələ ilə bağlı qısa müddətdə özümdə araşdırma aparım. Və təhlili nəticəsi olaraq belə bir qərara gəlmişəm. Bir nəqliyyatda bu qədər normal sürücü ola bilməz də. Burada nəsə total problem var. Və qənaiyyətim ondan ibarətdir ki, bunun kökündə stres dayanır. Bununla bağlı mən Sinan Canan'ın yönləndirməsi ilə belə bir kitab tapmışdım. Why Zebras Don't Ulcers.
zebralar nə üçün ülsərmir. Və orada onu araşdırdıqca, kökünə indikcə görürsünüz ki, bizim hal-hazırda gördüyümüz və anormal olaraq qəbul etdiyimiz problemlərin çoxunda mərkəzində stres dayanır. Misal üçün, zebranı aslan qovursa, həmin müddətdə onda stres yaranır, təbii olaraq əzəllərdə qıcanlanma yaranır və ancaq düşüncə ondan ibarət o ki, özümü xilas etməliyəm. Amma aslan onu tutursa, zaten stres bir şey qalmır ortada. Bilmirsə, iki dəqiqə sonra otunu otlayır, onun yəni heç nə baş verməmiş kimi həyatını davam etdirir. İndi bu zebra ilə bizim sürücülərimiz arasında nə əlaqə? Əlaqədən ibarətdir ki, üsülə bilmirik. Sürücülər. Çünki insan beyni elədir ki, həm keçmişdə, həm gələcəkdə gedir, gəlir. Və gedib gəldiyi üçün də cari qayğılar çərçivəsində müəyyən işləri avtomatik etmək məcburiyyətindədir. Çünki eyni anda həyatda qalmaq üçün hal-hazırda... Elçin bəy, bir sual verim sizcə. Bəli. Yaponların stres, işdə stresi, həyatda stresi daha çoxdur, yoxsa bizim? Mən deyərdim ki, biz Yaponlara da yaxınlaşmışıq. Yaponlara yaxınlar. Bizdə məncə işdə ölüm halları, yəni işləməkdən ölmə halları olmayıb. İşdə ölüm olub, amma işləməkdən ölmək olmayıb. Amma orada onların baş naziri belə işləməkdən ölüb. Vəzifə başında. Anlayıram. Bir nüansı mən sizə deyim. Devalvasiyadan sonra tutaq ki, bizdə işə götürənlər. İnsanlar işi itirməmək üçün bir işçi bir neçə vəzifəni icra etməyə başladı və bunlar onu gördülər ki, bunu bacara bilirlər. Və bunu bacardığı üçün daha az resursla daha böyük işləri, taskları tapşırırlar. Yəni, bu reallıqda. Və kifayət qədər də insanlarda bu yüklənmələr yaranır və bu nəqliyyata, hər şeyə təsir göstərir. Yəqin ki, növbəti mərhələdə bu daha da digər sahələrdə də öz mənfi tərəfi. Amma belə deyək də, Yaponların bu stresli işinə baxmayaraq, mən indi həmişə deyilək ki, Yaponiyada olmasa bundan danışırsan, amma mən hər zaman o olduğum şəhərlərin səsini öz Instagram hesabımda paylaşmışam. Tokyonun səsi, özləri pik saatlarında paylaşmışam. Osaka'nın, Kyoto'nun və Okinawa'nın səsi. Bu səsləri dinləyəndə görürsən ki, heç kim siqnal vermir, heç kim qazdan sərt istifadə etmir. Baxmayaraq ki, 12 saatlıq işdən çıxıb, yəni belə işdən belə pis çıxması xalq məsələndə deyəcəm, meydi çıxıb, amma yenə də o siqnalı vermir. Və ya başqa bir şey deyəcəm sizə. Yo, belə deyədi, siz yəqin mənə razılaşarsınız. 12 saat işləyən Yaponun daxilində formalaşdırdığı stresi boşaltdığı müəyyən yerlər var. Hansılar ki, o bizdə mədəniyyətdə hələ də qəbul olunmamış hallardır. Yəni, bunun arxa tərəfi də vardır. Önünü göstərirsə, arxasını da göstərməliyik. Mən bilmirəm, Tokyoda olan işçinin işdən çıxandan sonra onu haradasa boşaltdığını bilmirəm. Mən bir dənə bilirəm ki, o işdən çıxıb 6-dır. Saat 6-da o sükan arxasında bəlkə boşaltmağa gedir deyə bilmirəm. Amma saat 6-da o siqnal vermir. Nə qədər o Sibuya küçəsi ətrafında sıx hərəkət olsa da, onların belə varlı məhlələrinin olduğu yerdə eləmir. Məsəl üçün, eyni şeyi Seul haqqında deyə bilərim. Onların Gangnam deyilən bir küçəsi var. Ora bir Fashion Street dediyimiz bir küçədir. Orada çox varlı insanlar yaşayırlar. Bizim Port Bakunun böyük bir versiyasıdır. Biznes adamlarıdır, filandır. Amma bu adamlar işdən çıxanda nə qədər çox işləməyən anası olmayaraq, nə qədər çox maşın olmaq anası olmayaraq, Seulda heç kim siqnal vermirdi. Çox qəribə idi. Məsələn, Çində olanda bu yaxınlarda, Şanxayda, o videoda var, Şanxayın səsi videosu var. Qardaş, tıxacdır, Şanxayın mərkəzidir. Qardaş, heç kim siqnal vermir. Başqa bir şəhərə getdi, orada siqnal verirdilər. Yəni, bu biraz kənar bir yerdə idi. İndi, yəqin ki, oranın əhalisi tamamilə fərqli bir düşüncədə olan adamlardılar. Qardaş, Şanxay şəhərində, Bakıdan dəfələrlə böyük bir şəhərdir, bir nəfərdə siqnal vermirdi. Amma Çinlilərin iş stresi və iş yükü bizdən daha çoxdur. Çünki adamlar dünya iqtisadiyyatda birinci olmağa çalışırlar. Amerikanı keçməyə çatmalı və Amerikanı keçməli şuarı ilə işləyirlər. Belə bir şey deyək də, doktor da yəqin ki, mən təsdiqləyər. Ön beyin adlanan hissə var ki, bu uşaqlıqdan sonra formalaşır. 10 yaşdan sonra bunun mərhələli formalaşması gedir ki, sonra bu müəyyən bir dövr gəlir, keçid dövrü, görürsünüz ki, uşaqlarda anormallıqlar baş verir, onlar başlayırlar həyatı mühakimə etməyə və s. O periodda artıq Çində, Yaponiyada dediyiniz Cənubi Koreyanın özündə tədrisdə müəyyən standartlar olur ki, və
ön beyin mühakimələr formalaşmamış bu insanlara, bu uşaqlara ötürülür ki, nəqliyyatda siqnal verə bilməzsən, nəqliyyatda bu formada getməzsən. Artıq onu özünün mühakiməsinə buraxmır. Bizdə niyə babalar bunu öyrətmir? Çünki babalara da öyrədən olmuyor. Necə, Sovet dövründə öyrədiblər axı? Ya, Sovet dönəmində deməzdim, hansı Yaponiya və yaxud Cənubi Koreya səviyyəsində nələrinsə insanı tanımaq. Ümumiyyətlə, sosializm özü məndə iğrənc bir şeyin üzərinə şokoladı dökülmək kimi bir şeydir, yəni real bir şey deyil. Yox, məsələn biz Norveç kimi sosial dövləti misal gətirə bilərik. Yəni o siz dediyiniz qırmızı terrordur, bolşevizmdir. Sosializmlə heç bir əlaqəsi yoxdur. Elementləri götürüblər, amma sosial dövlət dediyimiz sosial dövlət məsələn Norveçin misalı. Yəni o səbəbdən düşünürəm ki, bütün hallarda təbii olaraq indiki vəziyyətin kökündə məncə stres durur və sizin o digər çəkdiyiniz nümunələrə uyğun olaraq da düşünürəm ki, ön beyin formalaşmamış, artıq insan özü mühakimə etmədən ona o qaydalar öyrədilməz ki, budur qayda. Və salam, sənə mühakiməvə ehtiyac yoxdur bu qaydanı etmək. Təşəkkür edirəm, yəni zənginizə görə, minnətdaram. Bu bizim sonuncu zəngimizdir, çünki doktorla da fikir müharibəsini aparmalıq, Elçin dediyi ilə bağlı. Stres. Biz mən çox stresə malik. Baxın, dünyada olan bütün insanlar gündəlik stresdə keçirir, xoşbəxt anları da olur, bədbəxt anları da olur, əhval-ruhiyyəni dəyişmə vaxtı da olur. Beyində gedən proses elədir ki, məsələn, bir konfeti alanda uşaq nə qədər sevinirsə, 1 milyon dollar udan insanın sevincəsi beyində eyni proses gedir. Pozitiv emosiya mərkəzi qıcıqlanır. Və yaxud da mən acıqlananda, kiməsin üstünə qışqıranda siz hansı stres keçirsinizsə, işdən çıxanda, həyat yoldaşı ilə dalaşanda və yaxud da kimsə siqnal eyni dərəcədə stres keçirir. O da adam verir, mən çox istənmişəm deyəndə çox istənmək yoxdur, hə? Çox istənmək var, ey. İstəmək istənməkdir də. Vay, mən balığa hisləndim, öldü, hazırladım, hisləndim, bu mənə pis təsir elədi. Və yaxud da işdə məni işdən çıxartdılar, ya hansı, nəyəsə istəndim. Eyni hissdir də. Eyni hissdir. O cümlədən Yaponun da, o cümlədən nəyində. Mən Yaponiyaya Çinə getməyəcəm. Sovet cəmiyyətində, sosializm cəmiyyətində yaşamış iki dövləti misal çəkəcəm. Ukrayna və Azərbaycan. Stres deyirik. Azərbaycan müharibədən qalib çıxmış bir dövlətdir. Bitirmişik bu söhbəti. Bitirmişik bu məsələni. Qələbə sevinci yaşayırıq. Və Ukrayna bu günlərim şəhərlərini itirmiş bir dövlətdir. Və müharibə yaşayır, gündə nə qədər neçə min adam məhv olur, həlak olur döyüşlərdə. Ukraynada siqnal səsinə baxın, sürücülük mədəniyyətinə baxaq. Biz də Azərbaycanda baxaq. Bunun stresə, ay borcum var, sosial münasibət, demək olar ki, dəxli yoxdur. Hər şey asılıdır. Oxucumuzun, tamaşaçının bir sözü ilə mən razıyam ki, hər şey asılıdır uşaqlıqdan verilən hansı mesajlardan, uşaqlıqdan vermək lazımdır, biz orada səhv eləyirik. Məktəblərdə, hansı ki, bugünlə uşaqlar məktəbə getmək vəzində repetitor yanına gedirlər, məktəblər hansı vəziyyətdədir. Sürücülük məktəblərində bunu öyrətmək lazımdır. Hansı ki, bugün sürücülük məktəbləri sırf formal xarakter daşıyıb. Ad olsun ki, mən keçdim. Sürücülük məktəbləri həqiqətən öyrətməlidir bu şeyləri. Uşaqlıqdan öyrətmək lazımdır bu şeyləri. Yəni proqramlaşdırmadan gedir. Baba, nənələr öyrətməlidir bu şeyləri. Bunu öyrətməyəndə bax belə bir xaos yaşayacaq. Bax belə bir hələ bundan da bətər olacaqdır. Öyrətmək demişkən bir kəlmə eşitmişdim. Bu mənim çox xoşuma gəldi bu ifadə. Deyir insan mükəmməl bir biorobotdur. Rusiyada belə bir bloger var, insan deməli idman və sağlamlıqla haqqı bir blog eləyir və orada daxili orqanlarımız və onların iş rejimi haqqında səhər duranda hansı hərəkətləri nə üçün etməliyik? Söhbət dartınma, bu stretching dediyimiz yoga hərəkətləri və s.dir ki, bu bizim daxili orqanlarımıza necə təsir göstərir? Bununla bağlı bir elmi sübutları və araşdırmaların hamısını göstərir və orada çox maraqlı bir məsələ var idi. Söhbət indi mən onu bir-birinə bağlayacağım. Deyir ki, üz masajından söhbət düşür. Deyir, biz bütün bədənimiz haqqında danışırıq. Qolumu belə elədim, ayağımı belə elədim. Heç kim üz və baş masajından danışmır ki, əslində bunu da masaj etmək və qan dövranını artırmaq lazımdır. Belə baxırsan o məzmuna və orada yazılan məzmunun şərhlərə, deyirsən ki, əla.
Bir de bir bu ictimai televiziyada da xəbər gedib, Azərbaycanın xəbər telekanallarında da yayılıb ki, bir uşağın qızılcadan ölməsi. Məlum olub ki, qızılca əleyhinə peyvənd olunmayıb uşaq və yekunda onun üçün faciəvi yanaşıb. Faciə yaşanıb. Faciəvi nəticələnib. Və orada gələn şərhlərin bir çoxunda da nəyə lazımdır, nəyə lazımdır, nəyə lazımdır, nəyə lazımdır. Yəni bir növ inkar dayanır. Bəli. Mən istəyirəm bu yolda olan adamlar, mən avtomobil verilişi aparmıram. Mən sosial bir veriliş aparıram. Çünki bu adamlar 2 saat yoldadılarsa, hər bir mövzudan söhbət edə bilərik biz. Çünki yolda biz yalnız maşından danışmırıq da. Bütün mövzulardan danışırıq. Qızılca məncə dünyada həll edilmiş bir problemdir. Bəli. Bizdə hələ də problemdir. Bəli, elə uşaqlar ola bilər ki, onu qızılcanı keçirdə bilər, bədəni immunitet yarada bilər və onun öhdəsindən gələ bilər. Misal deyəcəm, mən uşaq vaxtı qızılcanı elə keçirtmişəm. Sovet dövründə necəsə olub, mən peyvənd olunmamışam, amma qızılca gəlib, mən ona bədənim dözüb. Amma mən bilirəm ki, mənim qonşum Əhmədin oğlu dözməyə bilərdi. Düzmü, doktor? İndi gəlin izah edək. Niyə görə biz inkarçıyıq? Nəyi verirlərsə, biz deyirik ki, yox, bu belə deyil. Məsələn, bizim redaktorumuz Ayaz qrip əleyhinə peyvənd eləyib və mən əminəm ki, ona ətrafında kimləsə deyib ki, qrip əleyhinə peyvənd olur. Qripdə burun tutuldu və salam da. Amma Ayazda hansı proseslər gedir, ona dözə bilərmi o xəstəliyə yoxsa yox, heç kim soruşmur, deyir, qripdir də. Hər şey asılıdır, beyin hardan informasiya alır. Hı-hı. Uşaq 2 yaşından sonra başlayır öyrənməyə. Ətraf aləmi dərk eləmir. Soruşur, o nədir, bu nədir, hı-hı, o nədir, hı-hı, bu nədir və beyinə informasiyalar daxil olur. Beyinə daxil olmuş informasiyalar əsasında biz yekun nəticə çıxarırıq. Bu belədir, bu belədir. Hər kəs də özünün özünə xas olan dünya görüşü formalaşır. Hı-hı. Bu xüsusilə bu COVID dönəmində sarı mətbuat, komple teoriyalar deyirlər, hı-hı, yalancı nəzəriyyələr o qədər geniş yayıldı ki, insanlar alim, bu sahədə mütəxəssis sözündən çox. Hı-hı. Ay, masonlar buradan getdi, filan kəs buradan getdi. Belə yalancı cəfəng teoriyalar öyrəndilər. Hı-hı. Hı-hı. Elə bilirlər dünya ilə Qurtlar Vadisindən ibarətdir. Belə belə mənasız Bill Gates'in işi gücü qutarıbdı. Oturur ki, mən burada Azərbaycanda Mamedi nətər eləyim, öldürüm. Yəni belə şeylər başladılar düşünməyə. Baxın, hörmətli dinləyicilər, əzizincə, bizim immun sistemimiz var. Uh-huh. Bu immun sistemin hüceyrələri var. Onlar gəzirlər qanla hər yanda. Uh-huh. Harada yad cisim görsələr tutub yeyirlər. Uh-huh. Bax, bu dəqiqə mən nəfəs alıram. Hər nəfəs alanda mən milyonlarla virus və bakteriya gedir mənim ağciyərlərimə. Amma mən xəstələnmirəm. Çünki mənim immun sistemim həmin bakteriyaları tanıyır, tutur, uh-huh, yeyir. Uh-huh. Mən yemək yeyəndə milyonlarla bakteriya yeyirəm. Amma mənim mədəmdən qana sorulan bakteriyaları mənim immun sistemim tanıyır, hı-hı, və dərhal tutur yeyir. Amma bu tanımamışdan qabaq, mən həmin xəstəyinə xəstələnmişəm. Mən nə baxsa uşaq olanda nəsə yemişəm, həmin bakteriya düşübdür mənim bədənimə. Mənim bədənimi sirkəlikdir, immun sistem görür, yox, bu yaddır, bu nədirsə, bu xoşa gəlməyən bir şeydir. O dəqiqəsində immun sistem onu tutub, artıq immun yaddaşda qalıbdır ki, bax, belə bir şey düşəndə... Belə eləmək lazımdır. Belə eləmək lazımdır, yaddaşda qalıb. Adicə bir misal deyəcəm. Kənd yerlərində palçıqda oynayırlar, yulmamış meyvəni yeyirlər, heç xəstələnmirlər. Bəli. Çünki o qədər mikroblar, bakteriyalar onun bədəninə daxil olur və immun sistem bütün bakteriyaları, mikrobları tanıdığı üçün artıq onları xəstələnmirlər. Ona görə insan, peyvət nədir? İnsanı tanış eləyir ki, immun sistemi tanış eləyir ki, bax, belə bir şey var. Bu da sabahlarım sənin bədəninə düşəndə onu tanı, onu yiy. Vaksin, peyvənd zəiflədilmiş viruslardır, zəiflədilmiş, xəstəlik törətmək qabiliyyəti olmayan bir şeylərdir. Onu insan bədəninə yer edirsən, artıq immun sistem onu tanıyır, hı-hı, ki, bu çuşoydu, yaddı və onu sabahlarım həqiqi viruslar düşəndə artıq immun sistemimiz bizim özümüzün xəbəri olmur ki, qızılca virusu düşüb, yoxsa yox, immun sistem bizim xəbərimiz olmadan bakteriyal işini görür. Yox, əgər tanımırsa, viruslar gəlib düşdü, immun sistem onu tanıyana qədər müəyyən vaxt keçir. Bir həftə, iki həftə, buna deyilər inkubasiyon dövr. Hı-hı. İki həftə vaxt keçir. Amma virus artır, çoxalır, hüceyrələrin içinə girir, alciyərə, beyinə və s. daxil olur və bizdə ciddi xəstəlik yaradır.
Və bəzən immun sistem bu virusun öhdəsindən gələ bilməyəndə insanı tələf edir. Yəni peyvənd bizə ona görə lazımdır ki, bizim aramızda immun fərqimiz var deyə bu bərabərləşdirir. Mən dözümlüyəm, Əhməd dözümlü deyil. Yəni məndə tanıyıb bunu şeylə öhdəsindən gələ bilər, amma Əhməd ora gəlməyə bilər. Bəli. Ona görə Əhmədlə mənim şanslarımı bərabərləşdirir. Bərabərləşdirir və immun sistem tanıdığı üçün artıq mənim üçün qorxulu deyil o xəstəlik. Bəs o deyirlər ki, yəni yayılan informasiyaların biri budur ki, misal üçün yer kürəsinin əhalisi artıb, onları hansısa bir formada kontrol eləmək lazımdır. Bu əsasən Dan Brown'un bu Inferno əsərindən sonra. O özü də komplet teoridir. Çox Dan Brown çox gözəl yazdı. Mən onun bütün əsərlərini oxumuşam. Amma bədii təxəyyül məhsuludur. Mən sizə bir söz deyim, yer kürəsində. Yəni bu peyvənd reproduktiv şeyin artımın qarşısını ala bilərmi? Xeyr, əlbəttə ki, yox. Heç ona dəxili yoxdur. Reproduktiv sistemə heç təsiri yoxdur bu qızılca uşaqlar olan. Sovet vaxtı o peyvəndlər hamı yolunurdu, demək olar ki, hamı olurdu. Məhz o peyvəndlərin səmərəsinə bugün çiçək xəstəliyi yoxdur. Dünya çiçəyə qalib gəldi, çiçək virusuna. İndi çiçəyə peyvənd eləmirlər, çünki artıq yoxdur. Peyvəndlərin səmərəsinə bu reproduktiv məsələyə heç... Sonra bir məsələ də var, autizm yaradır. Autizm tamamilə başqa bir şeydir. Beynin kifayət qədər ciddi bir xəstəlikdir. Peyvənd niyə autizm yaratsın? Və yaxud da hansısa həkim, dövlət, istənilən dövlət, nə cür olmağından sonra istəyir ki, onun vətəndaşları sağlam olsun, əlil olmasın, şikəst olmasın və əmək qabiliyyəti olsun ki, dövlətə xeyir versin. Bəli. Dövlətin nə marağı var ki, şikəst uşaqlar olsun, əhalisi sayı azalsın. Bu günlərim əhali sayını artırmaq üçün müəyyən tədbirlər görür dövlət. Uşaqlarla əlaqədə. Bütün dövlətlərdə bu belə deyil. Yəni, bunlar hamısı yalancı nəzərlərdir. Buna sarı mətbuat deyilər. Kimsə sensasiya qazansın deyə hansısa bir nağılı uydurur və... Bəs niyə inkar eləyirik biz? Nə baş verdi ki bizdə? Yaxşı, beynimizdə nə baş verdi ki? Çünki biz əfsaniyə... Sovet dövründə hamı bunu qolumuzda, hamımızda şey vardı, o peyvəndin yeri vardı, o şarəsi vardı, düzdür. Necə oldu ki, biz Sovet dövründə tapatara bunu eləyirdi, indi deyirik ki, bundan bizi... Çünki Sovet bax, görünür, biz həkimlər nədəsə səhif eləmişik, nəyisə düz eləməmişik ki, insanlar bizə yox, nağıl qəhrəmanlarına inanır, nağıl uyduranlara inanır, miflərə inanır. Görünür, nəyisə düz eləmirik və düşünürəm ki, bu tipli söhbətlər Fatma Nisə xalanın başa düşəcəyi bir dildə, Afsalam kişinin başa düşəcəyi dildə insanlara çatdırılmalıdır. Əsas səhiyyə sistemi insanların inamını qazanmalıdır ki, insanlar həkimi inansınlar. Daha hansısa çöpçüyə, hicama şünaslara və s. belə adamlara yox. Yəni ki... Hicama nə günahı? O da elə bir komplet teorilərdən biridir də, çöp də o da bir şeydir, o da isə də belə bir şeydir. Yəni... elm adlanan bir şey var. Elmlə mütəxəssis məşğul olur. Mən maşınım avtostop verilişidir. Karbürator xarabdırsa, mən onun mütəxəssisini aparam. Motoru xarabdırsa, motorist axtarıram. Elektrik sistemində problem varsa, elektrik axtarıram. Mütəxəssis axtarıram. Amma da nəzə, mən xəstələnəndə gedirəm, qonşuda kim varsa, o filan kəs bu dərmanı deyir, aptekçi, əczacı bu dərmanı deyir, ağlıma gələn dərmanı atıram. Biz maşınımıza verdiyimiz qiyməti öz sağlamımıza vermirik. Sağ xəstələnəndə də mütəxəssis axtarmaq lazımdır. Hətta mən deyirəm ki, hər həkimə yox, beyində problem var, nevroloqa müraciətliyin. Mənim yanıma, məsələn, ürəyi ilə bağlı xəstə gələndə, mən deyirəm, gedin kardioloqun yanına. Çünki kardioloq bu şeyləri məndən daha yaxşı bilir. Mən deyin institut bitirmişəm. Hər halda qonşudan daha yaxşı bilirəm. Amma kardioloq məndən yaxşı bilir. Mütəxəssis də o. Qonşudan yaxşı bilir. Amma qonşu sizdən üstün tutanlar var da. Qonşunun məndən üstün tutanlar var. Bu da mənim səhifimdə görünür. Mən nəyisə düz izah eləyə bilmirəm. Nağıllara inanmayaq. İstənilən halda hər bir şeyə elm qalib gələcək və mütəxəssis rəyini üstün tutmaq lazımdır. Və dövlətin də, həkimlərin də, səhiyyənin də marağı yoxdur ki, uşaqlar şikəst olsun, uşaqlar o sizin olmasın və s. və s. Və dünyada 10 milyard hal-hazırda deyək, insan yaşayır. Bugünkü dünyanın mexanizmi elə ki, hətta 80 milyard adamı yedizdirəcək və doyurduracaq resurslara sahibdir. Bu özü də bir komplet teoridir. Dünyanın əhalisinin hamısını bir yerə yıxsaq, bu yaxında ilə baxmışdım, bir dənə Sahara səhrası boyda bir yerə yerləşdirmək mümkün olur, əgər hər kvadrat metrə bir adam düşmək şərti ilə. O boyda balaca Çində neçə milyarda dünyanın yarısından çoxu yaşayır. Bu boyda boş ərazilər var. Düzdür, Çin o qədər də balacadır, amma məskunlaşdığı əraziyə baxsaq, yəni hər yerdə məskunlaşmıyorlar.
Hindistan'da ne kadar? 1 milyardan çok adam yaşayır. Yani bir belli yerlerde yaşayırlar da her yerde yaşamıyorlar sözün aşağı. Ama bizim ne kadar yerlerimiz var? Hiç meskunlaşmayan insanlar, meskunlaşmayan hele insanlar gitmeyen yere. Yani bunlar boş söhbətlerdir. Təbiyyəti qorumaq lazımdır. İnsanlar o başka bir global istiləşmə, bu başka bir mövzudur. Bizim vurduğumuz yan. Amma ki yalandan peyvətlə insanları öldürmək, peyvətlə insanları şikəstələmək, bunlar yalancı nəzəriyyədir. Bu heç nəyin, nə həkimlərin marağında da ölü, nə dövlətin marağında da ölü. Aydın. Yəni, əgər hər hansı bir xəstəlik varsa, ona qarşı da peyvənd varsa, ondan istifadə etmək lazımdır. Etmək lazımdır və... Fikir verirsiniz, ölənlərin əksəriyyəti, demək olar ki, hamısı peyvənd olunmayan insanlardır. Peyvənd olunanlar da yoluxur, amma heç xəbərlər də olmuş, yoluxubdur. Yani hamı sağlam hayat tərzi yaşamıyor. Kesinlikle yeri gelmiş, yani sizin kanalda danıştım bu haqda. Hamısı soruşurlar, həkimin öz uşaqları peyvəndə olunub, həkimin öz... Bəli, mənim uşaqlarım da peyvəndə olunub. Hətta bir nəvəm var, onu da peyvəndə elətdirirəm qayda qarşısında. Dövlətin müəyyən elədiyi təqvimə uyğun olaraq mütləq və mütləq peyvəndə elətdirirəm. Belə. Doktor, geldiğinize göre size teşekkür ederim. Maraqlıydı. Yeri gelmişken bizim doktoruna olan söhbətimizi hem YouTube platformumuzdan, Spotify ve Apple Podcast, Google Podcast ve Yandex Music'de DJ Turalla Aftastop Podcast'ında dinleyebileceksiniz. Teşekkür ederim doktor geldiğinize göre. Çok sağ olun. Teşekkür ederim. Ve tamaşaçılara da sağlam hayat arzulayıram. Özünüzü koruyun. Minnettarım. Babela.